Artıq yeni ilə saylı günlər qalıb. Bu ərəfədə xanımların xüsusilə də önəm verdiyi məsələlərdən biri də gözəlləşməkdir. Buna görə də xanımlar salonlara üz tutdular. Bəs görəsən bu ərəfədə salonlarda vəziyyət necədir? Müştərilər qiymət və xidmətlərdən razıdırlarmı? Yeni il ərəfəsi olduğu üçün şənliklərə qatılırıq. Ona görə Instagramda saça makyaja baxdım ki, hansı studiyalarda indirim var ki, mən də yararlanım. Çünki şənliklərə çox-çox qatılırıq deyə. Saça makyaja indirim var, mən də bundan yararlanmaq istədim və tez yazıldım. İndi başlayarıq. Qiymətlərdən və xidmətdən çox razıyam. Gözəllik salonlarını üst tutanların əksəriyyəti xüsusilə yeni il gecəsi gözəl görmək istəyən xanımlardır. Bunun üçün isə onlar bayramdan bir neçə gün əvvəl növbəyə yazılırlar. Hal-hazırda yeni il ərəfəsi olduğu üçün bizə çox müraciətlər olur və bununla bağlı biz də kampaniyalar yaratmışıq. Kampaniyalarda saç makyaj 80 manat olduğu vaxt biz onu indirmişik 50-60 manatdan və xanımlar da buna görə öncədən bizə daha çox müraciət edib və əvvəlcədən yazılırlar. Bir kampaniyada yaratmışıq, hansı ki saç rənglənmələrində biz ora kəsimi hədiyə edirik. Gözəl görünmək hər kəsin haqqıdır. Qoy bu yeni il hər birimizə çoxlu gözəlliklər gətirsin. Tərlan Mahmudova, Sədrəddin Mirzəyev, Teli Səhər.